Beypatan qəsəbəsinin birinci massiv kimi tanınan ərazisində gələndə əməkdaşlarımız addım başı qazılan quyuların və üfunət iyinin şahidi olublar. Bu üsula da sakinlər çirkab suların axıdılması üçün əl atıblar. Bəs problem köklü həll olunacaq mı? Materialdan biləcəyik. Lökbatan qəsəbəsi birinci masivdə yaşayan sakinlər deyir ki, qəsəbəyə köçəndən bir rahatlıq tapa bilməyiblər. Nə kanalizasiya, nə də ki yol suarıdan bəxtləri gətirib. Dayanaq əvvəlcə kanalizasiya problemi üzərində. Artıq payız fəslinin gəldiyini düşünsə, o zaman vəziyyətin nə qədər pis olduğunu başa düşmək heç də çətin olmaz. Kanalizasiya sularını axıtmaq üçün hər kəs özü üçün bir quyu qazıb. Quyuların da ağzı açıq olduğundan məhəllənin havası da pisləşir. Üfunət iyindən yoldan keçmək mümkün olmur. Qəsəbə sakinləri məsələ ilə bağlı müvafiq orqanlara müraciət ediblər. Amma heç bir xeyri olmayıb. Arxa tərəfdə üstü açıq, tam belə şəraitsiz halda bəlkə bir 200 evin kanalizasiyası var orada. Üstü açıq, onların da oradan da çıxan hamısı sanitariya həyatda oturmaq mümkün deyil. Sakinləri həm də narahat edən yolların bərbat vəziyyətdə olmasıdır. Onların sözlərinə görə qəsəbənin yolları bir dəfə də olsun təmir olunmuyub. Bir dənə birinci massivə girmək mümkün deyil. Kimlə Lökbatandan, kimlə istəyirsiniz soruşa bilərsiniz. Buranın bir dənə asfaltı qanası. Mənim baba ölür gidəyəcə bu zibil təmizləməkdən buradan. Allah and olsun. Yoxdur. Nə kanalizasiyamız var, nə yolumuz var. Sakinlərin şikayəti ilə əlaqədar üz tutduq Qaradağ rayon mənzil istismar sahəsinə. Mənzil istismar sahəsinin şöbə müdiri Kamal Mirzəyev bildirdi ki, sözgədən ünvanda su və kanalizasiya xətləri olmadığından yolun çəkilməsi hələ ki planda deyil. Bu işlər görülüb qurtarandan sonra yolun çəkilməsi məsələsi də gündəmə gələ bilər. Müvəqqəti asfalt örtüyü vurulmuşdu, müvəqqəti xarakterli. Yəni su və kanalizasiya sisteminin olmadığına görə müvəqqəti xarakterli ki, yəni ki maliyyə vəsaiti əbəs yerə sərf olunmaz. Yaxın gələcəkdə əgər bu işlər öz su və kanalizasiya xətlərinin çəkilişi öz həllini taparsa, bizim tərəfimizdən 2015-ci ilin yəni birinci rübündə ora asfalt beton örtüyünün vurulması heç bir problem təşkil eləmir. Bu məsələ də ilin sonuna reallaşa bilər. İndi ümid qalır əvvəlcə sakinlər üçün yeni kanalizasiya və su xəttinin çəkilməsinə, sonra da müvafiq qurumların qış fəsli gəlməmiş iş başına keçməsinə. Bəlkə bununla da birinci massivdə yaşayanlar problemlərin həllini gözləyən məhəllələr arasında birinciliyi əldə etdi.